2020-ci ilin 1 may tarixində Hacıqabulda yerləşən ən saylı hərbi hissədə 19 yaşlı əsgər Mustafa Zəkiyevin özünü əskəri intihar həddinə çatdırmaqda təqsirli bilinən əskər yoldaşı 2001-ci il təvəllüdlü Abbasov Cəlilabad hərbi məhkəməsinin 20 may 2021-ci il tarixli hökmü ilə 5 il müddətinə azadlıqdan məhrum edilib. O apellyasiya məhkəməsinə müraciət etsə də qərar dəyişməyib. Daha sonra ali məhkəməyə müraciət edərək ona Cinayət Məcəlləsinin 330 kin.3-cü maddəsi ilə bəraət verilməsini tələb edib. Məhkumun vəkili məhkəmədə çıxış edərək bildirib ki, Şirvan Apellyasiya Məhkəməsinin hökmünü qüvvədə saxlayan qərar ləğv edilməli, Abbasovun əməlində cinayət tərkibi olmadığından ona bəraət verilməli və ya həmin qərar ləğv edilərək cinayət işi yeni apellyasiya baxışına təyin edilməlidir. Vəkil həmçinin qeyd edib ki, başlanmış cinayət işi üzrə bəzi ifadələr sonradan dəyişdirilib. Belə ki, şahid Mustafaev əsgər yoldaşı və dostu Oğlan Zəkiyə əvvəlcə sevdiyi qıza görə intihar etdiyini bildirsə də, sonradan onun Abbasovun təhqirləri və zorakılığı səbəbindən həyatına qəsd etdiyini deyib. Ali məhkəmənin iclasında hərbi prokurorluğun rəsmi ittihamı da elan edilib. Şahid ifadələrinə və toplanmış digər sübutlara əsaslanaraq tərtib edilmiş ittihamda Mustafa Zəkiyevin xeyli müddət aralarında tabelilik münasibəti olmayan əsgər Abbasov tərəfindən şərəf və ləyaqətinin alçaldılması, fiziki zorakılığa məruz qalması, əsgər yoldaşlar arasında nüfuzlan salınması və s. qeyd edilib. Bu səbəbdən də 1 may 2020-ci il tarixində günorta saatlarında Mustafa Zəkiyev xidmət apardığı postda avtomatla döş qəfəsi nahiyəsini atəş açaraq həyatına son qoyub. Ali məhkəmənin cinayət kollegiyasının qərarı ilə Abbasovun kassasiya şikayəti təmin edilməyib və ona verilən 5 illik həbs cəzası qüvvədə qalıb. Bildirilir ki, intihar etməzdən 5 gün əvvəl 10 ayın əskəri olan əsgər Mustafa Zəkiyevin 9 yaşı tamam olub və həmin gün ailəsi ilə telefonla danışıb. O telefon danışıq zamanı atası Qafar Mustafaiyevə gizir olmaq istədiyini deyib. Qeyd edək ki, əslən Qubanın Alfan kəndindən olan mərhum əskərin atası Qafar Zəkiyev Çernobil əlildir. O oğlunun intiharına inanmadığını, onun qəsd nəticəsində vəfat etdiyini iddia edib.